Bayaqdan anonsun etdiyimiz sujetə vaxt gəldi və də yetişdi. Bəli. Bakı Dövlət Universitetinin məzunları nə az, nə çox, düz 44 il sonra görüşdülər. Bu görüşdə necə abu hava var idi, neynədilər, bir-birini görəndə hansı hissləri keçirdilər, onları sizinlə bölüşəcək. Hava görüntülərdə izləməyə dəyər. Dövlət əvvəl Bakı Dövlət Universitetindən məzun olan şəxslər uzun illərdən sonra yenidən bu ali təhsil ocağında bir araya gəldilər. Onlar Bakı Dövlət Universitetinin Mexanika Riyaziyyat Fakültəsinin 1978-ci il məzunlarıdır. Mən özüm üçün fəxr sayıram, şərəf sayıram ki, mən bu vaxtı ilə dərs dediyim tələbələr mənə də qiymət verib, məni bu işə dəvət edib. Keçmiş məzunlar arasında əksəriyyəti bir-birini uzun illərdən sonra ilk dəfə görürdü. 44 ilin haradasa bir 35 ilin xaricdə yaşamışam. Mənim üçün ilk görüşdür. Görüşün onların universiteti bitirməklərinin 44 ilinə təsadüf etməsinin də bir səbəbi var. 44 günlük müharibə ilə bağlı bizim də 44 ilimizdir. 44 günə görə, 44 rəqəmini biz elə bilirsən ki, bütün həyatımızda biz 44 rəqəmini anırıq. 44 rəqəmi müqəddəs sayırıq. Danışdılar, söhbət etdilər, ötənləri xatırladılar və 44 il əvvəl olduğu kimi yenə də universitetin binasına daxil oldular. Amma bu dəfə tələbə kimi auditoriyaya getmədilər. Bu illər ərzində başlarına gələnlərdən bir-birlərinə danışmaq üçün universitetin akt zalında toplaşdılar.